Salam, Xətai rayonu 261 nömrəli məktəb liseyinin ibtidai sinif müəllimi Dadaşova Fidan. Gəlin yeni mövzu ilə tanış olaq. Yeni mövzuya keçid almazdan əvvəl ekranda verilmiş iki pəncərədə terminləri izləyək. Gördüyünüz kimi, birinci pəncərədə tapmacalar, sanamalar, bayatılar, atılar sözləri, oyunlar, yanıltmacılar, nağıllar və s. kimi terminlər verilmişdir. İkinci pəncərədə şeirlər, hekayələr, poemalar, piyeslər, dram əsərləri adlanan terminlər verilmişdir. Gəlin bu iki pəncərədəki terminləri ümumiləşdirək və fərqi izah edək. Birinci pəncərədəki terminlər şifahi, ikinci pəncərədəki terminlər isə yazılı ədəbiyyat nümunələridir. Belə bir sual yaranır. Şifahi xalq ədəbiyyatı nümunələri yazılı ədəbiyyat nümunələrindən nə ilə fərqlənir? Gəlin bu suala cavab tapmağa çalışaq. Şifahi xalq ədəbiyyatı uzun illər nəsildən nəslə, ağızdan ağıza, dildən dilə keçərək bugünümüzə gəlib çatmışdır. Şifahi xalq ədəbiyyatına milli dəyərimiz də demək olar. Gəlin indi isə bu milli dəyərimizin nümunələrini bir daha izləyək, onların nə qədər dərin mənaya malik olduğunu bir daha özümüz üçün açıqlayaq. Şifahi xalq ədəbiyyatının nümunələrindən biri də tapmacalardır. Tapmacalar insanın zeyni qabiliyyətini inkişaf etdirir və ağlının çevikliyini artırır. Tapmacalarda hər hansı bir əşyanın əlaməti üstü örtülü şəkildə verilir və yaxud gizli saxlanılır və yaxud da başqa bir əşyaya bənzədilir. Tapmacalarda sual ifadə olunur. Bu sualın cavabını tapmaq üçün tapmacalardakı açar sözlərə diqqət yetirmək lazımdır. Əziz uşaqlar, yəqin ki, siz tapmacaları çox sevirsiniz. İndi isə diqqətli olaq, açar sözlər vasitəsilə biz tapmacaların cavabını tapaq. Hazırsınız mı? Buyurun. Yatanda yumru yatar, ətinə dərman qatar. Hər kəs tutmaq istəsə, tikanı ələ batar. Bu tapmacada yumru, dərman, tikan, açar sözlərdir. Yəqin başa düşdünüz, tapmacanın cavabı kirpidir. Bayırda dağdır, pambıqdan ağdır. Evə gələr, suya dönər. Açması qar. Bir ağacım var, bir gövdəsi. Beş budağı, hər budaqda bir sədəf. Açması əl. Qanadı var uçmağa, iynəsi var sancmağa. Sevir işi, zəhməti, odur ki var hörməti. Açması arı. Sanamalar Azərbaycanda, gənc və uşaqlar arasında, yaz qabağı oyunlarda, bayramlarda, şənliklərdə, oyuna başlamazdan əvvəl kimin tez başlanmasını müəyyən etmək üçün istifadə olunur. Gəlin sanamalarla bağlı nümunələri izləyək. İynə, iynə, ucu, düymə, bal ballıca, ballı keçi, şam ağacı, satır keçi, qoz ağacı, qotur keçi, hoppan, hoppan, yarıl, yırtıl, su iç, qurtul. Motal, motal, tərsə motal, qıl atar, qaymaq tutar. Ağ quşum, ağarçınım, göy quşum, göyərçinim, qarğa qara durma çala, çiləməçilik bircə əmlik, əmrə qulu vur nağara, çıx qırağa. Azərbaycanda qədimdən bəri bir şifahi xalq nümunəsi də vardır ki, bu uşaqların çox xoşuna gəlir. Bu da oyunlardır. Oyunlara nümunələr göstərək. Kös aldı qaç, dirə döymə, beş daş, çilingə ağac. Belə oyunlardan biri də bənövşə oyunudur. Uşaqlar iki dəstəyə ayrılırlar. Hər dəstədə onların sayı eyni olmalıdır. Dəstələr özünə başçı seçir və bir-birindən 10-15 addım aralı əl-ələ tutub dayanırlar. Başçılardan biri o birisinə deyir, bənövşə, o birisi cavab verir, bəndə düşə. Əvvəlki başçı deyir, bizdən sizə kim düşə? O biri başçı uşaqlardan birinin adını çəkir. Məsələn, günay düşə. Günay cərgədən ayrılıb, yüyürə-yüyürə, əl-ələ tutmuş uşaqların səfini yarmalıdır. Əgər o cərgəni yarıb keçə bilsə, həmin dəstədən bir uşaq da götürüb, yenə əvvəlki yerinə qayıdır. Yox, keçə bilməsə, orada qalıb, rəqib dəstəyə qoşulmalıdır. Axırda hansı dəstədə çox uşaq olsa, o komanda qalib gəlir. Atalar sözləri. Məhz bu folklor nümunəsi ilə ata-babalarımız öz həyat təcrübələrini gələcək nəsillərə ötürmüşlər.
Atalar sözləri müdrik fikri ifadə edir. Atalar sözlərində əməksevərlik, zəhmətsevərlik, düzlük, mərdlik və s. kimi keyfiyyətlər insanlara aşılanır. Dostsuz insan qanatsız quş kimidir. Bağa bax, üzüm olsun, yeməyə üzün olsun. İstəyirsən bal çörək, al əlinə bel kürək. Qürbət cənnət olsa da, yenə də vətən yaxşı. Yanıtmaclar. Yanıtmaclar bir və ya bir neçə cümlədən ibarət olur. Yanıtmacda oxşar səslər və sözlər insanın tələffüzünü çətinləşdirir və dil çaşır. Elə yanıtmac sözü də buradan götürülüb. Aşbaz Abbas aş asmış, asmışsa da az asmış. Dəmirçi dadaş dayı, dədəm deyir, damın dalında dəmiri dəmirə döyməsin. Dəmiri dəmirə döyərsən, dəmir deşilər. Dəyirmana girdi köpək, dəyirmançı vurdu kötək. Bilmirəm, kəpək yedi köptü köpək, yoxsa kötək yedi köptü köpək. 40 küp, 40-ı da qulpu 40 küp. Getdim, gördüm bir dərədə iki kar kör kürkü yırtıq kirpi var. Dişi kar kör kürkü yırtıq kirpi, erkək kar kör kürkü yırtıq kirpinin kürkünü yamamaqdansa, erkək kar kör kürkü yırtıq kirpi, dişi kar kör kürkü yırtıq kirpinin kürkünü yamayır. Əlbəttə ki, ana öz övladını yatırır, təbii ki, yatıranda ona şeir oxuyur. Bu şeirlə balasını əzizləyir, ana öz arzu və diləklərini bildirir. Belə şeirlərə laylalar deyilir. Ananın həzin mahnısı uşağı sakitləşdirir, onun yuxulamasına kömək edir. Laylay dedim yatasan, qızıl gülə batasan, qızıl gülün içində şirin yuxu tapasan. Laylay beşiyim laylay, evim, eşiyim laylay, sən get şirin yuxuya, çəkim keşiyin laylay. Laylay dedim, yat balam, yuxuna şəkər qat balam, ümidin bircə sənsən, boya başa çat balam. Bayatı dörd misradan ibarət şeirdir. Birinci, ikinci, dördüncü misraları qafiyələnir. Bayatılar çox vaxt əzizinə və ya mən aşıq sözləri ilə başlanır. Əzizinəm dilən gəz, bağda gülü dilən gəz, qürbətdə xan olunca vətənində dilən gəz. Burada yolum oldu tən, varmı bu yoldan ötən? Bu dünyada şirin şey bir anadır, bir vətən. Bir-birindən dəyərli söz sənətimizin nümunələrini izlədik. Bu nümunələr yaşayıb, yaşayır, yaşayacaqdır. Gəlin bu mədəni hissimizin nümunələrini daim yaşadaq. Diqqətinizə görə təşəkkür edirəm.